Azərbaycan mediası 44 günlük vətən müharibəsində yetərin qədər aktiv oldular. İstər sülh, istərsə də müharibə şəraitində onlar bir dəmir yumruq kimi birləşməyi bacardılar. Media nümayəndələri bir komanda təşkil etdi. Ordumuzun, digər dövlət qurumlarımızın müharibəyə ciddi və məsuliyyətli şəkildə kökləndikləri kimi, kütləvi informasiya vasitələrimizdə bu səfərbərliyə adekvat yanaşma ortaya qoydu. Cəbhəyə doğru böyük axın var idi. Əskərə, hərbiçilərimizə dəstək axını. Hər kəs hansısa formada orduya kömək göstərməyə çalışdı və bunu etdi. Pensiya alıram, pensiyamdan aparıb ora 180 manat pul götürdüm ki, arxada ayaqlıq olsun. Biz astrarçıları özümüzə borc bildik ki, bizim də necə olursa olsun əskərlərimiz üçün sovqat kimi arçılarımızdan 700 kilo yaxın bal köməli eləyiblər, bunu cəbhəyə aparmaq istəyirik. Jurnalistlər xalqın bu birliyini istər yerli, istərsə də beynəlxalq ictimaiyyətə göstərdilər. Məsələni peşəkarlıqla işıqlandırdılar. Düşmən Smerç yaylım atəşli reaktiv sistemindən Tərtər şəhərini atəşə tutub. Bu səhər saat 8:04 radələrində atılan mərminin yaratdığı fəsaddır. Dinc insanları atəşə tutub, hər birinə demək olar ki, bomba yağdırıb, gecə gündüz. Qələbəmizdə həmrəyliyimiz başlıca rol oynadı. Söhbət xalq hakimiyyət, xalq ordu həmrəyliyindən gedir. Media isə hər iki qütblə həmrəy oldu. Ümumən, vətən müharibəsi zamanı informasiyanın cəmiyyətə çatdırılması ilə bağlı bir sıra diqqət çəkən məqamlar var idi. Əvvəla, nəzərə alınmalıdır ki, media cəmiyyətin güzgüsüdür. Cəmiyyətdə olan ruh yüksəkliyi, ayrı-ayrı kütləvi informasiya vasitələrinin də fəaliyyət ovqatına təsirsiz ötüşmədi. Eyni zamanda o da bildirilməlidir ki, media özü ovqat və ruh yüksəkliyi formalaşdırır. Hörmətli tamaşaçılar, bir qədər öncə də qeyd etdiyimiz kimi, Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlər üçün briefing keçirirdi və həmin briefingdə açıqlanıb ki, bəzi torpaqlarımız işğaldan azad olunub. Gözümüz aydın olsun. Hörmətli tamaşaçılar, hazırda aldığımız bir məlumatı da diqqətinizə çatdıraq. Füzulinin 4 kəndi və Cəbrayilin isə 2 kəndi işğaldan azad edilib. Gözümüz aydın olsun. Vurğulanmalı vacib məqamlardan biri də cəbhə bölgəsində informasiyaların çatdırılması idi. Azərbaycan jurnalistikasının ötən əsrin 90-cı illərində, xüsusən də 1-ci Qarabağ müharibəsi dönəmində mövcud istiqamətdə təcrübəsi var idi. Həmin dövrdə peşəkar reportyorlar və operatorlarımız olub. Çingiz Mustafayev, Salatın Əskərova, Alı Mustafayev, Seydağa Mövsümlü, Əli Qafarov, Fəxrəddin Şahbazov, Bəxtiyar Qaraca, Mirşahin Ağayev, Mühit Arifoğlu və başqaları həmin dövrün cəbhə informasiya adamları idi. ...1991-ci ildən Azərbaycan televiziyasında 215 KL studiyasında işə qəbul olmuşam. Və ilk gündən də artıq ölkədə gedən o müharibə, ölkədə gedən o ağır vəziyyətlə bağlı birbaşa cəbhə bölgələrinə ezam olunduq. Cəbhə bölgələrində çəkilişlər aparırdıq. Təbii ki, o vaxt bizimlə bərabər Çingiz Mustafayev də həmin dövrdə bizimlə bir yerdə idi. Yəni, həm eyni studiyada işləyirdik. Çəkilişlərimiz belə davam edib. Çox ağır bir işdir ki, yəni, jurnalist silahsız, sursatsız, jurnalist döyüşləyir, jurnalist kamerası ilə döyüşür. Bizim üçün çox çətin idi o vaxt müharibə çəkmək, müharibəyə getmək.
Amma bu bizim bir borcumuz idi, vətəndaşlıq borcu idi. Biz bunu edirdik. Bugünkü 44 gün müharibəni birinci Qarabağ müharibəsi ilə ikinci Qarabağ müharibəsini müqayisə eləsək, bizim üçün çox ağır idi. Bilirsiniz nə ağır idi? Biz o faciələri, o dəhşətləri çəkmişik. O ağrıları çəkmişik. 44 gün müharibədə çəkilişlər adətən zəfər çəkilişləri olurdu. Torpaqların azad olunması, torpaqların geri qaytarması prosesi olur. Amma biz orada çəkilişlər aparanda çox ağır günlər idi, çox ağır dəqiqələr idi. Bugün biz operator Fikrət Qafarovla Kəlbəcər rayonundayıq. Demək olar ki, vəziyyət həddindən artıq gərgindir. Ermənilər hər bir iki tərəfdən mühasirəyə alıblar. Arvad, uşaqlar və qadınlar çıxmaq üzrədir. Məqsədimiz nə idi bizim? O vaxtları televiziya vasitəsi ilə bu faciələri dünyaya çatdırmaq, xalqımıza çatdırmaq və buna müəyyən mənədə nail ola bilirdik. Azərbaycan televiziyası müharibə dövrlərində, istər 1-ci Qarabağ müharibəsində, istər də 2-ci Qarabağ müharibəsi dövründə çox fəal iştirak edir. Nə oldu? Ha? Para o deyildi. Nə olur, bana nə görür bu kameranı? Başar! Para o deyil, başar! Vay Allah! Ne deyip çekin? Ay seni! Ne deyip? Bura, bura. Muazzam. 44 günlük vətən müharibəsində hərbi jurnalistikamız canlandı. Bugün cəbhənin hər qarışında, hər nöqtəsində, hər rayonumuza silah sursatların xüsusiyyətlərinə bələd olan jurnalistlərimiz var. Onlar bu bilikləri əsasən praktik şəraitin diktəsi ilə qazandılar. Həyatlarını riskə atmaqdan çəkinmədilər. Ən qaynar nöqtələrdə fəaliyyət göstərdilər. Azərbaycan televiziyasının müharibə dövründəki fəaliyyətini xüsusi qeyd etmək lazımdır. Cəbhə xəttinə birbaşa giriş məhdud olsa da, Azərbaycan televiziyası ilk işğaldan azad olan ərazidə və ilk qalib əsgərdən birbaşa qaynar nöqtədən qalib Azərbaycan xalqına xəbərlər çatdırdı. Təbii ki, həmkarlarımızla bir yerdə biz vətən müharibəsi dövründə də çalışırdıq ictimaiyyətimizi dolğun məlumatlarla təmin edək. Çünki məhz bu dövrdə hər kəs məlumat istəyirdi, hər kəs dəqiq informasiya istəyirdi və Azərbaycan televiziyası olaraq da məhz bu istiqamətdə bizim üzərimizə böyük məsuliyyət düşürdü. Çünki həmin dövrlərdə xüsusilə hər kəsin diqqəti bir qədər daha çox deyək, digər kanallardan daha çox məhz ASTV-yə yönəlmişdi. Bu da təbii idi, çünki məhz rəsmi xəbərlər dövlət başçısının bütün xalqa müraciətləri ASTV vasitəsilə yayımlanırdı. Ona görə də biz də öz məsuliyyətimizi dərk edirdik və müharibə dövründə də həmin o informasiyaları operativ və daha tez şəkildə, dolğun şəkildə tamaşaçılara çatdırmağa çalışırdıq. 2020-ci il 27 sentyabr səhər saat təxminən 5 radələri idi. ASTV-nin mərkəzi redaksiyasından zəng gəldi mənə müharibənin başlandığını və cəbhənin Goranboy rayonu istiqamətinə bizim ezam olunduğumuz və o istiqamətə gedərək orada baş verənləri həm yerli, həm də beynəlxalq ictimaiyyətə çatdırılması üçün tapşırıqlar aldıq və biz operatorumuzla tez hazırlaşaraq həmən istiqamətə doğru yola düşdük. Müharibənin artilleriya səslərindən artıq bildim ki, o gözlədiyimiz gün gəldi çatdı, müharibə başladı. Və onda bütün hər kəs əlbəttə ki, özünü vətəndaşı bildi. Necə ki, ordumuz, qəhrəman oğlanlarımız özünü vətəndaşı bildi və vətənin müdafiəsi uğrunda döyüşməyə başladılar. Elə biz də bir şərəfli peşənin sahibi olaraq, bir jurnalist olaraq özümüzü vətəndaşı bildik və ilk dəqiqələrdən çəkilişlərimizə başladıq. İki gün Füzul istiqamətində, Şükürbəli istiqamətində, Zəfər yolu istiqamətində döyüşlər getdi. Biz orada çəkilişlər elədik. İki gündən sonra ezam olunduq. Ağdam, Tərtər, Geranboy istiqamətində, Naftalan istiqamətində. Orada da o minvalla biz döyüşləri çəkirdik. Teyyub dayı həqiqətən də bizi bir, belə deyim, bir saatin, saat yarımın içində biz Goranboy, Tapqaraqoyunlu, Tərtər, Şıxarx, Tərtərin Şıxarx kəndi, sonra Ağdam, Füzuli. Yəni bir-iki saata biz Bərdədən
bölüşüb, yəni ora gedirdi, oradan qayıdıb. Həmin bu dediyim, sadaladığım rayonlara gün ərzində biz olan məlumatları, gün ərzində baş verən hadisələri çatdırırdıq. Qapanlı kəndində böyük partlayış oldu. Qarşı tərəf erməni hərbi birləşmələri qapanlını atəşə tutmuşdular və sonradan işitdik ki, Ağdam istiqamətində də eləyiblər və ondan sonra artıq əks həmlə hücum əməliyyatına start verildi. Demək olar ki, o raketlərin, mərmilərin hamısı bizim başımızın üzərindən keçib gedirdi. İlk məlumat sırf bizim 7 kəndimizin azad olunması ilə bağlı idi və ilk məlumatı elə həmin o kəndlərə mümkün qədər, nə qədər imkan var isə yaxınlaşıb o istiqamətdən məlumatı verdim. Və material da birbaşa efirə çıxıb verəndən sonra son cümləm o idi ki, Azərbaycan ordusu da elə bir sürətlə irəliyir ki, biz özümüz onlara çata bilmirik. Həqiqətən də elə idi. Müharibə vaxtı hansı ki düşmən tərəfindən atılan artilleriyaların yanımıza düşdüyü dövrlər də oldu. İlk günlərdə istənilən halda hər bir insanda bu biraz qorxu yaradır. Amma demək olar ki, üçüncü gündən sonra artıq biz bu qorxu amilini unutmuşduq. Yalnız bir istəyimiz var idi, hərbçimiz öndədir, döyüşür. O hərbçilərdən də bizə gələn enerji var idi, ruh yüksəkliyi var idi və biz də çalışırdıq ki, onların ardınca ruh yüksəkliyindən artıq heç bir şey fikirləmirdi. Yəni, canımız vətənə fəda. Biz informasiyamızı çatdıraq. Biz ürəyimiz, belə deyək, ön cəhpəyə getmək və orada baş verənləri lentə almaq, öz gözlərimizlə görmək və oradan xüsusi reportajlar hazırlayaraq tamaşaçımıza çatdırmaq həvəsində idik. Təbii ki, orada ağır artilleriya səsləri eşidilirdi. Orada böyük partlayış səsləri gəlirdi və bu bizi də heç də qorxutmurdu, əksinə bizi daha da ruhlandırırdı. Müharibənin başlaması ilə demək olar ki, biz də öz arzumuza çatdıq. Hər gün qələbə xəbərləri, torpaqlarımız azad olunurdu. Mərkuşaban istiqamətində getdi Tərtərdə. Keçdi Mərkuşabanı, orada 9 mərtəbəli binaların hamısı ateşə tutmuşdular. Binalar dağılmışdı. Şələr qırılmışdı. Elə biz biraz da qabağa getmişdi, oradan bir tank bizi çağırdı. Qoymadı getməyə ki, Erməniyə yaxınsa sizi vuracaqlar. Oktyabr ayının 14-ü Tərtərin Düyərli kəndində çəkiliş eləyərkən erməni hərbi birləşmələri məktəbi vurmuşdular və orada yanğın var idi. Və orada çəkiliş eləyərkən biz olduğumuz ərazi yenidən ateşə tutuldu. Maraqlısı oldu ki, Düyərli kəndi ərazisində, ümumiyyətlə, ora yaxın ərazilərdə heç bir hərbi strateji əhəmiyyət daşıyan bir obyekt yoxdur. Ora diz idi, çox güclü atışə tuturdular və gözlənilirdi ki, mən adətən düşmənin əlində olan silah, sursat texnikanın imkanlarını nəzərə alıb bilirdim ki, təxmin edirdim ki, Beyləqana da zərbə endirilə bilər və elə də oldu. Beyləqana da zərbə endirdilər, orada da itkilərimiz oldu. Və bütün bunların hamısını bildiyimdən konkret olaraq hər bir istiqamətdən mümkün qədər newsmaker deyirik də biz, bizə xəbər verə biləcək adamlardan əlaqə yaradırdım ki, əgər sizin ərazidə, kənddə, sahədə, haradasa nəsə olsa, baş versə, partlayış və s. və ilaxır hadisə olsa, dərhal mənə xəbər edin. 2020-ci il sentyabr ayının 29-u Nəsimi rayon hərbi komissarlığına könüllü olaraq yazılıb. 30 sentyabr 2020-ci ildə Nəsimi rayon hərbi komissarlığı tərəfindən çağırılmışam. Vətən müharibəsi 44 günlük zəfər mənim də mühüm əziyyətlərim, zəhmətlərim olub. Biz Füzuli istiqamətində ilkin oralıq döyüşlərə başlamışıq. Füzuli, Cəbrayıl, Xocavənd və son döyüş mövqeyimiz olub Zəngilan, Mincivan istiqamətində, Bartaz, Məşədi İsmayıl, Razdərə və Qafan istiqamətində döyüşlərdə iştirak eləmişəm. Azərbaycan Dövlət Televiziyası, İctimai Televiziya, Real TV və digər kanallarımızın yerli müxbirləri Bakıdan ezam olunmuş müxbirlər mütəmadi işlədilər.
Bundan başqa televiziya və digər mətbu orqanlarda çalışan bir sıra əməkdaşlar işlərini əskər paltarına dəyişdilər. Vətənimizin dəmir yumruğunun zərbə endirən qüvvəsinə çevrildilər. Təsəvvürlərini 3 yaşında uşağın yaralanmasını görmüşük. 8 yaşında uşağın yaralanmasını görmüşük. Bu dəhşətdir. Və bunları yaşamaq və həmin hadisələrin içində olub bunu işıqlandırmaq, tamaşaçıya çatdırmaq, dünya ictimaiyyətinə çatdırmaq çox çətindir. Düzdür, biz soyuqqanlılığımızı qoruyurduq, çünki bizim də qarşımızda hədəf var idi. Azərbaycan televiziyası, ümumiyyətlə bilirsiniz, müharibədə ən operativ çalışan televiziya kanalı oldu və bizim də üzərimizə düşən o idi ki, obyektiv, dəqiq, doğru informasiyanı operativ şəkildə tamaşaçılarımıza və dünya ictimaiyyətinə çatdıraq. Və bunun da öhdəsindən şərəflə, qürurla gəlirdik. Baxmayaraq ki, ac qalırdıq, yuxusuz qalırdıq, yorğun idik, heç bir şəraitimiz yox idi, amma hədəflərimiz var idi, tapşırığımız var idi. Mənə elə gəlir ki, bu nöqtəsindən biz həqiqətən də şərəflə gəlməyi bacardıq. 44 gün boyu bizim getdiyimiz bütün yerlər, bütün çəkiliş əraziləri təhlükəli idi. Çünki artilleriya müharibəsi idi. Fasiləsiz olaraq Ermənistan silahlı qüvvələri mülki əhalinin yaşadığı yeri vururdu. Biz də daha çox o mülki əhalinin yaşadığı yerdə çəkilişlər edirdik. Yəni bizim etdiyimiz hər çəkiliş məkanı bizim üçün sonuncu bir məkan ola bilərdi, sonuncu bir an ola bilərdi. Çünki çox ağır artilleriya atəşindən mən işlədiyim ərazilər Ağdam, Füzuli, Cəbrayıl istiqamətində yaşayış məntəqələri artilleriya atəşinə tutulurdu. Çox 44 gün boyunca çox yadda qalan və təhlükəli anlar oldu. Amma buna baxmayaraq şərəfli peşəmizi biz öhdəsindən gəlməyə çalışdıq. Düzdür, döyüşçü kimi mən döyüşə bilmədim. Amma jurnalist kimi bizim qarşımıza qoyulan tapşırıqları və konkret olaraq hansı çərçivədə işləyə bilərsə, o çərçivənin işində qarşımıza qoyulan tapşırıqları yerinə yetirə bildik. İstər rus dilində mən materialları verirdim, bildiyim deyil, Azərbaycan dilində. Daim internet çox bərbad olsa da hər halda çalışırdım ki, məlumatları sosial şəbəkədə, platformalarda paylaşıb, erməni telegram kanallarda, hətta Pobeda zamanı, qələbə bizimlədir və s. və ilaxır orada da müəyyən. Hər dəfə biz rəsmi məlumatlarından sonra o qələbədə erməni kanallarında verirdim. Dəl olurdular, belə qaynayırdılar olmayan kimi. Bütün bunların hamısı özümə də xoş gəldi ki, biz də hansı bir işin qrupundan yapışdıq, qələbənin qazanılmasını paylaşa bildik. Mənim özümdə məcburi köçkünəm. Hər evi gördükcə öz evimizi gözümün önünə gətirir. Mən çəkdiyim o kadrlarda 1 milyon məcburi köçkünün hissin yaşaya çəkirəm. 50 milyon Azərbaycan xalqının gözü ilə baxıram hamısına. Çox təəssüf ki, amma görüləsi günlərdə deyil. Birinci məqsəd odur ki, bu erməni vəhşiliyinin dünyaya çatdırılmasıdır. Məsuliyyətli iş də bizə həval olunur. Biz də çalışırıq ki, onu daha da məsuliyyətlə yerinə yetirək ki, yəni səmərəli olsun. Təəssüflər olsun ki, müharibə bitdikdən sonra birbaşa tapşırıq alan media nümayəndələri Məhərrəm və Siraj xidməti fəaliyyətlərini yerinə yetirərkən erməni təxribatının qurbanı oldular və şəhidlik zirvəsinə ucaldılar. Gedirik. Qismət olsa qaydadır. Həm birinci, həm də ikinci Qarabağ savaşında iştirak edərək şəhidlik zirvəsinə ucalan hər bir əməkdaşımız bizim üçün əzizdir. Onlar bizim aramızda olmasalar da daim qəlbimizdədirlər. Bugün artıq Azərbaycan mediası var.
müharibə bitsə də, onlar hər zaman mövcud olan informasiya müharibəsində öz xidmətlərini şərəflə görürlər. Azərbaycanın inkişafını, xüsusilə də azad olunmuş ərazilərdə Prezident Müzəffər Ali Başkomandanın tapşırığı əsasında gedən yenidən qurma və inkişaf prosesini dünyaya çatdırırlar. Müharibə bitdi və o günlərdən 2 il ötür artıq. Həmin 2 il müddətində işğaldan azad etdiyimiz ərazilərdə oluruq. Tez-tez bu ərazilərdə çəkilişlər aparırıq. Düzdür, 30 il müddətində minalarla çox çirkləndirilib, hər anı təhlükədir. Amma buna baxmayaraq, müxtəlif ərazilərdə icazə ilə ora daxil olub çəkilişlərimizi həyata keçiririk. Bugün burada biz daha qürurla dayanmışıq. Çünki torpaqlarımız azad olunandan sonra bu ərazilərdə tikinti, abadlıq, quruculuq işləri həyata keçirilir. İnsanlarımızın bura tez qayıdışı üçün bütün addımlar atılır. Əlbəttə ki, bu da sevindirici bir haldır. Elə Zəngilan rayonunun Ağalı kəndində əhalinin ora qayıdışı prosesini işıqlandıran zaman həmin günlər bizim üçün çox daha çox fərqli oldu. Hələ biz qarşıdakı illərdə azad olunmuş torpaqlarımızdan çox xüsusi reportajlar edəcəyik. Bu gün də o reportajlar davam edir. Hələ də hərbçilərimizdən, əskərimizdən, Ali Başkomandandan, məsələn, dünya arenadakı siyasətdən irəli gələrək biz o sevinci hələ də yaşayırıq. Cənab Prezident dedi ki, bundan sonra da biz bu torpaqlarda əbədi yaşayacağıq və əbədi bu qalibiyyətini dadacağıq. Vətəni sevməyən vətəndaş ola bilməz. Biz həmən vətəndaşıq ki, öz borcumuzu yerinə yetirib öz torpaqlarımızı azad elədik. Vətəndaşı komandası olaraq bütün həmkarlarımızı təbrik edirəm. Çünki biz də bu dövlətin vətəndaşıyıq. Qələminiz iti, sözünüz kəsərli olsun. Görüşmək ümidi ilə.